Dəyərli müştərilərimiz, xoş gördük hər birinizi. Düşmə mənzil istəyənlər, yəni bu mənzilə baxa bilərlər. Tez-tez deyirsiniz ki, sərfəli mənzil olsun, ucuz olsun. Bu da sizə ucuz mənzil. Bu mənzillərin hal-hazırda satışı 72-73 minədir. 72-73 minə satmışıq. Hal-hazırda bu mənzil 68 minə çıxdı. Kupçalıdır. Kristal 1-də yerləşir, mərkəzdə yerləşir. Və kupça əldədir. Heç bir banka borcunuz yoxdur. Yəni təqdim elədiyim mənzil, mənzilimizin qonaq otağıdır. Elə tez tələsik gələndə mikrofonumuz da qırıldı. Deməli, isti sistemi kombidir. Belə ki, mənzillərin hal-hazırda kirəsi 370 manat, 380 manata kirəyə də vermişik. Mənzil sahibi alanlar var. Pərdəsidir, orta mənzildir, küncə düşmür. Orada bir dənə sizə nə lazımdır? Kuxna mebelini yığmaq lazımdır. İndi köhnəyi də mənzil sahibi sökübdür. Ondan sonra 13 mərtəbə binanın 10-cu mərtəbəsidir. 2 ədəd Sigma lifti var, yeraltı qarajı var. Yeraltı qarajdan birbaşa mənzilə qalxmaq olar. Əsas sənəti kupçadır. Kupça da əldədir. Gedib sizə hamam otağını sizə tanış eləyim. Gəl bura. Burada yerləşir mənzilimizin hamam otağı. Bütün aksesuarları var. Burada sizin xərciniz nədir? Bir dənə kuxna mebeli yığdırmaqdır. Hal-hazırda belə kuxna mebellər 4 hardasa 500-600 manatlıq kuxna mebeli bura bəsdir. Start qiymət dediyim kimi 68 min. Bu mənzillərin hal-hazırda satışı 73 min, 75 minə satışda olanları da var. Bu mənzildə 68-dən çıxıbdır. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın. Hasar var. Günün istənilən vaxtı baxmaq olar. Bu günlük bu qədər, sağ olun, var olun.